Salam izleyicilerim, bugün sizlere Çingiz Aytmatov'un Günvar Əsrə Bərabər romanından olan Manqurt əsərini təhlil edəcəm. Biz Günvar Əsrə Bərabər romanını 11-ci dərsində olan izah eləmişdik. Orada Manqurt, yəni o əsərdə Manqurt məcburə Manqurt deyildi. Yəni o öz könlünlə, öz könüllü formada, öz istəyinlə Manqurtluğu seçən Sabitcan idi. Yəni burada insanı kimsə məcbur eləməmişdi manqurt olmağa. Amma bu əsərdə isə biz görəcəyik ki, insanları məcburən manqurt edirlər. Niyə? Çünki insanların yaddaşlarını unutdurmaq üçün, onlara keçmişini unutmaq üçün, onlara onlardan qul kimi istifadə edə bilmək üçün manqurtlaşdırırdılar. Yəni bu əsərdə görürük ki, hadisələr deməli belə başlayır. Bu Anabeyt qəbristanlığında öz tarixi var idi və ilk rəvayət belə başlamışdı ki, Juan-Juanlar öz düşmənlərinə qarşı amansız idilər. Onlar düşmən əsgərlərini tutaraq onların bir qismini əsir kimi götürüb başqa bir ölkəyə satırdılar ya da ki, onların deməli başlarını qırxaraq, ən çox da cavan oğlanlar eləyirdilər bunları, başlarını qırxaraq tərtəmiz, ondan sonra bir dəvəni kəsərdilər, dəvənin deməli boyun dərisini, bu bir neçə dənə zifə, yəni 5-6 zif üçün bəs eləyərdi, sonra 8 zifi kimi həmin o dəri çəkilərdi boğazlarına, başlarına və bundan sonra həmin o dəri onların başına tam oturandan sonra deməli taxta kündə keçirərdilər ki, onlar o tərəfə bu tərəfə əyilə bilməsinlər. Yəni başlarını yerə çatdıra bilməsinlər. Bununla da insanlar artıq manqurta çevrilərdilər. Bu dəvə dərisi insanların başına deməli tam yapışsın deyə onları göndərirdilər günəş altına, günəş altında saxlayırdılar onları. Günün qızmarında o daha da möhkəm olurdu, yəni artıq onu başından çıxarda bilmirdi. Və onların bu zaman ahnaləsi ətrafı bürüyürdü, ona görə də aparadılar onları uzaqlara ki, səsləri gəlməsin. Onlara bir-iki dənə gözətçi qoyurdular, çünki bilirdilər ki, onlar artıq yaddaşlarını itirirlər və onlar harasa getmək fikrinə düşməyəcəklər. Sadəcə başqa onların adamları gəlib onları aparmasın deyə onlara nəzarət olunurdu. Ancaq ki, bu insan artıq manqurt olandan sonra çox adam öz qohumlarını gedib gətirmək istəmirdi. Çünki bilirdilər ki, onun müqəvvasını gətirmək kimi bir şeydir. Manqurt artıq yaddaşını itirir, kim olduğunu, nə olduğunu bilmir. Ona görə də artıq heç onu çoxsu qəbul eləmirdi öz ailəsi, qohumları. Və sarı özəyin qızmar günəşin altında həmin o manqurtları saxlayardılar və 5 gündən sonra gələb baxardılar ki, görək bunlar hansı sağ qalıb, hansı ölüb. Əgər 5-6 nəfər deməli bu vəziyyətə salınardı, onlardan da ikisi üçü sağ qalardı. Çoxsu bu əziyyətlərdə dözməyib ölərdi. Sağ qalanı da aparardılar, qul kimi istifadə edərdilər. Deməli, onlar sağlam qullara nisbətən daha da yüksək qiymətləndirilirdi. Və həmin qulla, həmin manqurtda deməli it kimi öz sahibinə sadiq olur, ona ancaq yeməyini ver, işini gördür. Yəni bütün işləri gördür o insanlar üçün. Hər işi görəcəklər, bir dənə qarınları doysun. Yəni bunlar üçün ən çirkin işlər belə onlara xoşdur. Yəni onlar üçün fərqi yoxdur. Sonra o sarı özəyin kimsəsiz yerlərində duran bu pasibanlar, yəni həmin o manqurtlar, pasiban qorucu deməkdir, keşişçi deməkdir. Yəni oranı nəzarət edən, dəvələri nəzarət edən insanlar deməkdir. Və onlar həmin o manqurtlardan təşkil olunurdu ki, o sarı özəyin qızmar günəşinə, oranın kimsəsizliyinə həmin o manqurtlar dözürdü. Çünki onlar üçün fərqi yox idi, axı onlar yaddaşlarında düşüncələri itirmişdilər. Onların qarınlarını doydur, bir də qış vaxtı paltar ver onlara, başqa istifadə elə. Yəni ki, onlar artıq heç nəyi hiss eləməyəcəklər. Sadəcə qarınları doysun, bir də qışda onlara soyuq olmaması üçün paltar ver. Və bir gün bu sarı özək ərazisinə bir, deməli, karvanlarla mal gətirən sövdəgərlər gəlirlər. Sonra çay məclisində söhbət edirlər ki, bəs bu sarı özəkdə bir pasiban görüblər. Həmin o pasiban
Manqurtdur. Yəni nə soruşsan ancaq hə və yox deyə bilir. Yəni heç nədən xəbəri yoxdur. Kimdən olduğunu, atasının kim olduğunu, özünün kim olduğunu heç nəyi bilmir. Hər şeyi unudub ancaq hə və yox sözlərini bilir. Hə və yox sözlərini bilir, başqa heç nə bilmir. Özü də deyir, başına da bir dəri papaq keçirirdilər ki, o papaqda əlini vura bilmirsin. Yəni de qorxur ki, birdən papağı çıxardarsan. Ona görə əllərini deyir, möhkəm tutub papaqlarına və onların gərək başına əl uzatmayasın. Çünki onlar onda qorxurlar. Bundan sonra bunu eşidən, həmin o çay məclisində çay süzən Nayman ana bunları eşidir və o başlayır düşünməyə. Çünki onun əri döyüşdə öldürülmüşdü bir il əvvəl və oğlu da döyüşə gedib gəlməmişdi. Deyilənə görə oğlu döyüş zamanı oğlunun atı düşmən tərəfə keçmiş və oğlunu sürüyə-sürüyə aparmışdı. Ancaq oğlunun nə meyidi gəlmişdi, nə də ki sağ cismi gəlmişdi, yəni nə də ki at tapılmışdı. Yəni bunların heç birisi yox idi və Nayman ana da öz-özünə fikirləşir ki, bəlkə də bu həmin o sövdəgərlərin gördükləri manqurt bəlkə də bunun oğludur. Ana çox fikirləşir və öz-özünə deyir ki, oğlunu axtarmağa çıxacaq, nə olursa olsun onu qəbul edəcək və bütün bu şeyləri fikirləşən Nayman ana La ilahe illallah deyərək deməli Ağmaya dəvəsinə minir və yola düşür. O gəlir həmin o Sarı Özək çöllərinə çatır. Sarı Özək çöllərində deməli uzaqdan bir dəvə sürüsü görür, dəvə otlayan yer görür və görür ki, orada bir qaraltı var, ancaq qaraltının uzaqdan kim olduğunu bilmək olmur. Yaxınlaşan zaman baxıb görür ki, bu onun oğlu imiş və oğlunu görən kimi deyir ki, sən məni tanıyırsan. Deyir ki, həmin o manqurt oğlu qayıdıb deyir ki, yox. Deyir, bəs mən sənin ananam, mən sənin ananam deyir. Hə, sonra burada deyir, bəs sənin adın nədir? Həmin o oğlan, yəni Nayman ananın oğlu da qayıdıb deyir ki, mənim adım manqurtdur. O da deyir ki, yox, sənin adın manqurt deyil. Sonra başlayır danışmağa, sənin deməli sənin adın Jolamandır, atanın adı Donenbaydır, sən Naymanlardansan. Belə başlayır danışmağa, ancaq baxır ki, oğlu üçün bunların heç bir fərqi yoxdur. Yəni oğlunun yaddaşını eləyiblər ki, artıq manqurtlaşıbdır, onun yaddaşı yerində deyil. Sonra görür ki, bu oğlu bunun laqeydliklə yanaşır. Sonra başına əl vurmaq istəyir. Sonra bir də yadına düşür ki, yox da onun başına əl vurmaq olmaz, yadına salmaq olmaz onun başına. Sonra deyir, sən nə günə qoyublar zat belə. Bu zaman bir Juan gəlir və Nayman ana qaçıb gizlənmək istəyir və Nayman ana manqurt oğlu deyir ki, bu mənim üçün yemək gətirir. Bax, orada onun dediyi sözlər hansılardır? Yox deyə bilir. Adının soruşanda deyir ki, manqurtdur. Bir də deyir ki, mənim üçün yemək gətirir. Bax, yəni tam yaddaşı getməmişdir. Müəyyən qədər, yəni cüzi də olsa nələrsə xatırlaya bilirdi. Və deyir ki, mənim üçün yemək gətirir. Bundan sonra Nayman ana qaçıb gedib gizlənir ki, qoy onu Juan görməsin. Gizlənir, sonra o Juan gedəndən sonra səhər, həmin axşamı Nayman ana başlayır fikirləşməyə. Deyir, nə olursa olsun mən oğlumu oradan aparmalıyam. Belə bilsəm ki, onun yaddaşı yerinə qayıtmayacaq, yenə də aparacağam. Bəlkə də deyir, qayıdacaq, bilmək olmaz. Bəlkə də o yerləri görəcək, təkrar bir də yaddaşı yerinə qayıdacaq, hər şey yaxşı olacaq. Və bu ümidlə yenə gəlir oğlu olan yerə. Başlayır Jolaman çağırmağa. Oğlan səsə dönüb baxır. Anası sevinir, elə bilir ki, bu adını eşidib baxır. Amma əslində səsə görə çevrilib baxmışdı. Sonra başlayır oğluna deməyə ki, sənin adın Jolamandır, atanın adı Dolenbaydır, sən yolda olduğuna görə, dünyaya gəldiyinə görə sənə Jolaman adı vermişik, sən olanda 3 gün, 3 gecə bayram keçirmişik. Ancaq bütün bunların heç birisi deyinin oğluna təsir yox idi, çünki oğlu yaddaşını itirmişdi. Sonra deyir, başlayır uşağını yedirməyə və ona layla deməyə başlayır və bu manqurtun xoşuna gəlir. Yəni Nayman ananın oğlunun xoşuna gəlir bu layla. Bu hansı hissədə oldu? Bu ikinci gəlişdir. Yəni Nayman ana birinci gəlişdə onun yanına gəldi, soruşdu sən kimsən, dedi ki, sən məni tanıyırsan, dedi yox, dedi adın nədir, manqursa, dedi Juan mənim üçün yemək gətirir. Yəni bax, bu hissələr birinci gəlişindədir ananın. İkinci gəlişində
gəlib deyir ki, bəs ya birinci gəlişində onun kim olduğunu demişdi Jolaman da atan Donan bacım. İkinci gəlişdə yenə Jolaman Jolaman deyib çağırır və ona deyir ki, sən adın Jolamandı, sən anadan olanda 3 gün biz bayram keçirmişik. Sən yolda dünyaya gəlmisən və başdan ona Layla deməyə. Layla dedikcə oğlanın xoşuna gəlir. Burada şifahi xalq ədəbiyyatından Layla janrının adı çəkilir. Sonra deməli anası buna Layla deyir. Hətta onu yedizdirir orada. Və bütün deməli bunları görür. Sonra yenə başdır oğluna deməyə. Sən atan donan baydı. Sən yadına sal kimlərdən. Sən adın nədir? Dəfələrlə bunu deyir ki, bəlkə onun yatmış o beynini oyada. Sonra bu tərəfdən görür ki, bir tərəfdən Juan gəlir, o bir tərəfdən də biri gəlir və Nayman ana qaçmaq məcburiyyətində qalır. Onda gəlib, deməli, Manqurt oğuldan soruşurlar ki, bəs o gələn kim idi? O da qayıdıb deyir ki, mənim anamdır. Onlar da deyirlər, sən anam deyil o. O sənin başına əlini vurmaq üçün gəlib, sən papağına, sən deməli, papağını çıxarıb başını buğa vermək üçün gəlir. Belə deyən kimi, o Manqurt başdır yenə qorxmağa. Hə, orada qorxur və sonra buna ox verirlər, oxla yay və Juan papağını atır, deyir ki, oxu atsın. Atan zaman gedir, o papağı dəlib keçir və bu zaman deyir ki, bunun hələ əlinin yaddaşı qalıbmış. Bundan sonra onu, deməli, bundan sonra deməli ona oxu verirlər, deyirlər ki, anan gələndə onu həmin o arvad gələndə bu oxla onu vurarsan, o sənin başına əlində vurmaq istəyir, o sənin anan zadın deyil. Və bundan sonra Juan-Juanlar gedirlər və Nayman ana yenə səhər gəlir, istəyir ki, oğlunu çağırsın, oğlunu çağırır. Sən demə, oğlunu çağıran anda oğlu dəvənin dalında gizlənib, bunu nişan alıbmış. Elə anası bir dənə onu deyə bilir ki, atma. Yəni, ana onun atdığını görür ha. Bir dənə onu deyə bilir ki, bəs atma da. Yəni, ancaq ki, bu zaman həmin o oğlanın atdığı ox Nayman ananın sol qoltuğuna sancılmışdı. Bu öldürücü bir zərbə alır və ana dəvənin üstündən yıxılır. Özü yerə çatmamışdı, onun başından yaylığı uçur. Quşa çevrilir və həmin quş. Deməli, adın nədir, sən kimlərdəsən, yadına sal, sən atan Donen Baydır deyə-deyə uçub gedir. Və həmin vaxtdan deyirlər, sarı özək torpaqlarında Donen Bay adında quş uçur və Nayman ananın bastırıldığı yerə də ana beyt qəbristanlığı deyilir və bunda mənası ana məskəni deməkdir. Yəni, burada deməli, Manqurt tərəfindən ananın öldürülməsi. Manqurt oğlan əslində anasını bilə-bilə öldürmür. O, yaddaşı itmişdi deyə öldürür də onu. Yaddaşı itmişdi deyə öldürür. Və ana onu vuran anda bunu görür. Burada atalar sözü kimi götürmək olar ki, ana bala ucundan canını oda yaxar. Sonra burada deməli, insanlara keçmişini unutdurmaq. Manqurt burada bu bir var mədəni manqurt, bir də var ki, məcburən olunan manqurt. Məsələn, Sabitcan da onu heç kim məcbur eləməmişdir. Sabitcan neçə əsrlər sonra, bu manqurtda neçə əsrlər sonra yaşamışdır. Ancaq o öz istəyi ilə manqurt olmuşdur. Bu insan isə məcburən manqurt olmuşdur. Və əsərin ideyası burada verilib. Əsərin ideyası insana keçmişini unutdurmaq ən dəhşətli cinayətdir. Bax, əsərin ideyası budur. Sonra burada problem yenə o manqurtun, deməli, Juan-Juanların insanları manqurta çevirməsi idi problem. Yəni, bütün tayfalar bunu eləmirdi də. Yəni, Juan-Juanlar eləmişdi bu hadisələri öz əsrlərinə qarşı. Bu da amansız bir hadisə idi. Əsrlə bu cür davranmaq çox amansız bir hadisə idi ki, Juan-Juanlar belə edirdilər. Belə, əsərdə deməli, təsvir ifadə vasitələri də var. Məsələn, sənin adın nədir? Sonra adın Donen Baydır, Donen Bay. Orada Donen Bay sözlərin təkrar işlənməsi təkrir yaradıb. Sonra burada deməli burada deyir ki, o tələyə düşmüş heyvan kimi yan yörəsinə baxmağa başladı. Burada heyvana bənzədilir. Burada təşbih var. Sonra
Əsərdə təsvir ifadə vasitələri çoxdur. Mən də hansılar diqqətimdə olubsa onlara fikir vermişəm. Mən nə soruşursam dinmir. Bircə hə və yox bilir. Hə ilə yox sözləri təzad. Sonra burada ağır işgəncə, ağır işgəncə burada epitet kimi işlənib. Dilsiz ağırsız heyvan kimi bir şey olduğu üçün, yəni heyvana bənzədə yenə təşbih var. İt kimi bircə öz sahibini xatırlar, yenə təşbih var. Əsərdə təşbihlər çoxdur. Belə, yəni müxtəlif təsvir ifadə vasitələri var burada. Burada suallara da gəlin bir nəzər salaq. Deyir ki, vətənimizin, xalqımızın tarixi keçmişini əks etdirən hansı əsərləri xatırlayırsınız? Bu əsərlərdə diqqətinizi ən çox çəkən nə oldu? Əslində belə əsərlər çoxdur. Yəni ki, məsələn, xalqımızın tarixi keçmişini əks etdirən. Bəxtiyar Vahabzadənin əsərlərində biz bunu görürük. Elə İstiqlal poemasıdır. Sonra Səbət Vurğunun Azərbaycan şeirində keçmişə bir nəzər var idi. Azərbaycan dünya mənim şeiri və s. Yəni bunların hamısında biz vətənin deməli keçmişini, xalqımızın tarixini, tarixinin əks olunduğunu görürük. Sosio köçürsünə bağlı olmayan, ana dilində danışmaq istəməyən insanlar haqqında nə bilirsiniz? Belə insanlar əslində çoxdur. Hətta Bəxtiyar Vahabzadənin belə bir şeiri də var. Dillə bağlı şeirində deyir ki, ey doğma dilində danışmağı ar bilən fasonlu ədəbazlar, könlünüzü oxşamır qoşmalar telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vatən çörəyi sizlərə gəlim olsun. Yəni o öz dilinə bicana olan insanlar əsərlərdə də öz əksini tapır. Məsələn, elə Günvar əsərlə bərabər romanında Tansıq Bayev elə öz dilinə qarşı çıxan idi. Deyirdi, mənlə rus dilində danışır, mən vəzifə başındayam, mənlə rus dilində danışır. Yəni, öz doğma qırğız dilində danışmağı özünə ar bilirdi. Çoxdur belə əsərlər, yəni dilimizə önəm verməyən, yad elli dildə danışanlar. Yəni, bunlar təbii ki, münasibətimiz pisdir, yəni onlara qarşı yaxşı münasibət ola bilməz ki. Belə, düşünürəm ki, bu əsər təhlili sizin üçün faydalı olacaq. Daha çox insanların faydalanması üçün kanalımıza abunə olun və videolarımızı paylaşın. Belə, sağ olun.